İnsanlığı diş tutarlar ayağda. Haqqın dirəyidir yaxşı adamlar. Ha tərəfdə olmasının fərqi yox. Yerin gərəyidir yaxşı adamlar. Dəyərini bilə bilməz hər adam. Yaxşılıqdan nə anlayar bir nadam. Hər devirdə ədalətin yaşadan qəlbi, ürəyidir yaxşı adamlar. Pislər adam dərisində tülküdür. İnsanları yaşamaqdan hürküdür. Bəndəsinin öz Rəbbini dərkidir. Xeyir mələyidir yaxşı adamlar. Onlar ərdir, səməddirsə bu dünya. Onlar atan, kəməddirsə bu dünya. Belə düşün, çəməndirsə bu dünya, gülü, çiçəyidir yaxşı adamlar. Bilinsə də yaxşıların gec yeri, ay Furqani, yanlarında seç yeri. İnsanlığın qüvvət yeri, güc yeri, kökü, özəyidir yaxşı adamlar.